Əziz İnqilab İsmailov küçəsinin sakinləri, əziz Xətai 35 saylı seçki dairəsinin seçiciləri, hamınızın axşamınız xeyir olsun. Hamınızın bu gözəl gündə bura yığışdığınıza, bura gəldiyinizə görə hamınıza dərin təşəkkürümü bildirirəm. Hamınıza minnətdaram. Var olun, yaşayın. Ən başlıcası xalqımız üçün, dövlətimiz üçün, millətimiz üçün, əziz seçicilərimiz üçün hamımız bir yumruq kimi birləşib demokratik Azərbaycan qurmaq üçün əl-ələ verib bu yolu 9 fevral və ondan sonraki 5 il müddətində dayanmadan, yorulmadan inşallah gedəcəyik. Heç nədən, heç bir şeydən keçilmədən. Əziz dostlar, burada ağsaqqallarımız, ağbircəklərimiz, analarımız, bacılarımız, qardaşlarımız, həm də körpə balalarımız var. Gəl, yaxın gəl. Həm də körpə balalarımız var. Arzu edirəm, 2020-ci il ilk növbədə heç bir şeyə baxmadan ailəniz üçün, balalarınız üçün, yaxınlarınız üçün, doğumlarınız üçün sevincli olsun. Heç kimin evində alnı turşalmasın, heç kim qaşqabağın tökməsin. Hamını Allah ruzili, canını sağlıqlı eləsin ki, biz Azərbaycan üçün çalışa bilərik. 2020-ci ilin fevralın 9-u əslində İnqilab İsmailov küçəsinin sakinləri üçün yeni bir mərhələdir. Əslində bir az da 2015-ci ildə mübarizəmizin, mücadiləmizin nəticəsində haqqımıza haram qatılan bir yerdə haqqımızı dirçətmək günüdür inşallah. Biz o günü mütləq və mütləq yenidən qazanacaq. Yenidən qazanacaq. İnqilab İsmailov bu küçənin sakinləri bütövlükdə mənim siyasi arenaya gəlişim üçün, mənim siyasətdə yer qazanmağım üçün, mövqe tutmağım üçün ən çox zəhmət qoymuş küçələrdən biridir. Hər bir fərdi, hər bir vətəndaşı, ağsaqqalı, ağbircəyi, cavanı, orta yaşlısı, məmuru, işsizi, hər kəs sevə-sevə o seçki məntəqələrinə gedib. 7-ci məntəqədə, 8-ci məntəqədə, 9-cu məntəqədə, 10-cu məntəqədə, 26-cı məntəqədə döyüşüblər, vuruşublar, səs veriblər və bəzən qutu açılanda insanlar sadəcə olaraq, namizədlər sadəcə olaraq şoka düşüb. Ən böyük hökumətin bütün resursları ilə dəstəklədiyi namizədin cəmi 11 səsi bəs burada çıxıb. 702 səs bir məntəqədən mənə 11 səs bütün resurslarla dəstəklənən bir adama çıxıb. İnqilab İsmailov seçkiyə belə münasibət bəsləyib. İnqilab İsmailov seçkidə belə fədakarlıq göstərib. Eşq olsun sizin fədakarlığınıza. Eşq olsun İnqilab İsmailovun fədakar insanlarına. Əziz dostlar, mən İnqilab İsmailovun problemlərini kifayət qədər gözəl bilirəm və bu problemlərin həll olunması üçün də zaman-zaman sizin yanınızda olmuşam. Məhəlli problemlərin hamısını əzbər bilirəm. İstər küçələrin vəziyyətini, istər həyətlərdə qocaların, yaşlıların, ağsaqqalların, ağbircəklərin istirahət üçün, istər uşaqların istirahət etməsi üçün kifayət qədər problemlərin olduğu, zirzəmilərin su olduğunu, 9-cu mərtəbədə yaşayanların evlərinin damından içəriyə su axdığını, bunların hamısını əzbər bilirəm və bilirəm də ki, bu 4 il burada sizinlə olmadığım müddətdə çox zillətlər çəkdiriblər. Bir adam, bir insan millət vəkili olaraq bir dəfə qarşınıza çıxmayıb, bir dəfə səsinizə səs verməyib, bir dəfə çağırışına gəlməyib. Mən bu insanlarla doğmalaşmış insanam. Çox təqdimat edirlər namizətlər, alternativlər. Adlarını çəkib sizə tanıtmaq istəmirəm onu, siz zətən onları tanımırsınız. Amma bununla belə yazanlar var. Yazırlar ki, o gün demişəm 17 min qapıya gedilib.
və bizim təbliğat materialları çatdırılıb. Bir cədvəl bölüblər riyaziyyəti bilməyənlər. Deyirlər ki, bunun üçün 188 gün lazım imiş sən demə o adamların qapısına ulaşmaq üçün. O adamların qapısına gedib çıxmaq üçün. Adamlar unudur ki, biz onun kimi tək başına kampaniya aparmırıq. Bizim burada minlərlə seçimimiz var. Hər binada, hər blokda. Bizim insanlar o təbliğat materiallarını özünə, qonşusuna, yaxınına, doğmasına çatdırır. Hər bir adam işlədiyi mağazada, çörək aldığı yerdə, bazarda belə bir-birini görürsə, mövqeyini ifadə edir və deyir. Adamlar, bizim qadın seçicilərimizin, mövqeyini ifadə edən qadın seçicilərimizin üzərinə gedirlər. Deyirlər ki, təxribat törədiblər. Soruşdum, efir vasitəsilə dedim, əgər bu adamlar təxribat törədibsə, o video materialı çıxardın, görək o qadınlar nə deyib seçicilər. Sən seçicini görüşə çağırmışsan, seçici gəlib, gəlib özünü təqdim etmək istəyəndə seçici deyib ki, bizim namizədimiz var, biz İqbal Ağazadəni dəstəkləyirik. Biz İnqilab İsmayılovda üçüncü görüşümüzdür bu. Zaman, imkan olsa bir də görüşünüzə gələcəm. Mən ən çox istəyirəm ki, sizin görüşünüzə 9-undan sonra gəlim. Qalib kimi sizin dəstəyinizdir. Mənə əgər sözünüz, tapşırığınız, mən bilirəm ki, hamınızın istəkləri var. Amma əlahiddə bir şey demək istədiyiniz bir şey varsa deyil. Yoxdursa 9-undan sonra huzurunuzdayam. Qalib gəlib, mütləq gələcəyiz. Eşk olsun hamınıza. Sağ olun, var olun, hamınıza. Sağ olun.